Şəhər yeri. Şəhər yeri Güney Azərbaycanın Xiyo şəhərində yerləşibdir. Pirazmiyan kəndinin yanında yer alan bu tarixi sitə 400 hektarlıq geniş bir alana sahibdir. Ərdəbil vilayətinin ən böyük tarixi sitəsi sayılan şəhər yeri eyni halda Türk dünyasının ən önəmli abidələrindən biridir. Şəhər yerinin ən əski bölümü Qoşa Təpədir. Qoşa Təpənin 9000 il xidməti vardır. Amma şəhər yeri iki əsas hissəyə bölünür. Türk şahların qurğan deyilən məzarları və dikili daşlar. Şəhər yerinin məzarlığında 132 qurğan torpaqdan çıxarılıbdır. Bu qurğanlar Türk şahların və Türk döyüşçülərin məzarlarıdır və 3 ila 4000 il bundan öncəyə aiddilər. Dikili daşlar şəhər yerinin ən sirli və ən sihirli bölümüdür. Şəhər yerində bu günə qədər 537 dənə daş heykəli tapılıbdır. Yerli xalq bu daşların sırayla düzülməsinə görə onları məktəb uşaqları adlandırıblar. Dikili daşlar fərqli ölçülərdə yonulublar. Ən qısasının boyu 35 sant və ən ucasının boyu 360 santdır. Bu daş heykəllərinin hamısının üstündə üz, göz və əllər rəsm olunub. Yalnız bir heykəlin ağzı vardı və 536 heykəlin ağzı sirli bir şəkildə rəsm olunmayıb. Düktür Nobərinin dediyinə görə, bu sayda daş heykəlinin bir yerdə olması dünyada saysızdır. Dikili daşlarda məzarlar kimi 3 ila 4000 il bundan öncəyə aiddilər. Və arkeoloqların bir sırası bu daşların məzarlarla ilgili olduğunu bildirirlər. İngilis arkeoloq Charles Verney bu heykəllərin Uzeydə olan kültürlərlə bağlı olduğunu vurgulayır. Amma dikili daşlar nədir və kimlərə aiddir? Dikili daşlar türklərin əski çağlardan bəri yaşadığı geniş bir coğrafiyada dağılıblar. Macaristan, Ukraynanın şərqi bölümü, Türkiyə, və Qafqazlardan Güney Azərbaycana qədər bugün Rusiya torpağı sayılan Qıpçaq çölləri, Sibriya, Tuva bölgəsi və Orta Asiyada Qırğızistan və Qazaxıstandan Çin sərhədində olan Doğu Türkistan və Moğolistana qədər Dikili daşları çoxunluqla görmək olur. Bu daş heykəllərinin Türk dünyasında fərqli adları vardı. Bu heykəllər Güney Azərbaycan türklərində tikmə daş ya dikili daş, Uzey Azərbaycan türklərində daş baba ya daş ata, Türkiyə türklərində bəngü taş və qıpçaq və Orta Asiya türklərində balbal adlanır. Dikili daşlar
Türklərin qədim gök tanrı və şamanizm inanışları ilə ilgilidir. Bu daş heykəllər gök tanrı inanışı əsasında ölən insanın məzarı üstündə dikilərmiş. Dikili daşlar iki cürdülər. Bu heykəllərin bəzisi türk şahların qurğanları üstündə tikiliblər. Bu heykəllər döyüşçünün ölümsüzlük sembolüdür və döyüşçünün öz şəklində rəsm olunub. Amma heykəllərin bir sırası da türk şahların qorğan deyilən məzarlarının ətrafında dikiliblər. Bu heykəllər savaşda şah tərəfindən öldürülən döyüşçülərin sembolüdür. Şahın məzarı ətrafında düzülən bu daş heykəllərin sayısı şahın güclü olduğunun nişanəsidir. Gök tanrı inanışı əsasında bu heykəllər o biri dünyada şahın xidmətində olması hədəfi ilə tikiliblər. Dikili daşlar İslamdan sonra yerini məzar daşlarına buraxır. Şəhər yerinin arkeolojik qazıları. Şəhər yeri 1979-cu ildə İran inqilabından neçə ay öncə ilk dəfə olaraq İngilizli bir qrup tərəfindən qazılır. Və bu qrupun başçısı olan Charles Berni şəhər yerinin arkeolojik raporlarını yayınlayır. Amma buna baxmayaraq, İranın Kültür Miras İdarəsi buranın qorunması haqqında heç iş görməyir və bu tarixi sitə illər boyu ətiqə qaçaqçıları tərəfindən sökülüb, əsərləri talan olur. ...1383'den 85 iline kadar şehir yeri Düktür Nobel'in başçılığında bir grup tarafından kazılır. Bu kazılarda çok önemli eserler torpaktan çıkarılır. Bu kazılar şehir yerinin 7000 yıllık süreçli bir yerleşim bölgesi olduğunu ispat edir. Bu yerleşim 9000 yıl bundan önceden başlayıp 3000 yıl bundan önceye kadar devam eder. Şəhər yerindəki son yerləşim yeri Urartular dönəminə aiddir. Bu dönəmə aid olan əsərlər Sulduzun Həsənli təpəsində tapılan əsərlərə oxşayır. Şəhər yerinin indiki durumu. İlk başda şəhər yerində tapılan bu önəmli əsərlər qısa zamanda çox səs salıb və mediyalarda sıx-sıx xəbərləri gedir. 1384-cü ildə Ərdəbil vilayətinin Kültür Miras İdarəsinin reisi bu tarixi sitədən görüş edir. Bu məsul yaxın zamanda şəhər yerinin UNESCO-da Dünya Kültür Mirası listəsində səbt olmasına söz verir. Ancaq bir il sonra, yəni 1385-ci ildə İranın Kültür Miras İdarəsi tərəfindən arkeolojik qazılar dayandırılıb və 9000 illik bu tarixi sitə öz başına buraxılır. Qoruyucu tədbirlərin alınmamasına görə bu əsərlərin çoxu təxrib olur və 1386-cı ildə İranın Şəbəkəyə Xəbər adında rəsmi kanalı Şəhər yerində çıxarılan əsərlərin %90-ının yağış və soyuq nəticəsində məhv olmasından xəbər verir. Dər hal hazır az 300 səngəfraşdəyə mövcud dər in mühəvvətə hududən 280 stil an təxrib şudə əst. Beləliklə, min illər boyu torpaq altında sağlam qalan bu türk təmədununun mirası 3 ilin içərisində torpaqdan çıxarılıb və 2 ilin içərisində %90-ı təxrib edilir.